Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrafil enbiyai ve seyyidil murselin. Nebiyyina Muhammedin ve ala alihi ve sahbihi ecma'in. Rabbi şrahli sadri ve yessirli emri ve ahlul uqdeten min lisani yefqahu qavli emma ba'd. Allah hamd olsun muhterem kardeşler. Onun Resulü Muhammed sallallahu aleyhi ve selleme Allah'ın salamı salatı olsun. Hakikaten bu dünya hayatı imtihanlardan ibarettir. Her bir insanın bu dünyada müəyyən sıxıntıları, çətinlikləri var. Və hər birimizin də həyatda ən çox əziyyət çəkdiyimiz və onun üzərində çalışmaq istədiyimiz bir məsələ var. İstəyərdim onu öz nəfsimə, sonra da sizlərə xatırladım. Və hər zaman soruşulur ki, və həmçinin də özümüzə də bir çox hallarda hər zaman bizə də çox ehtiyac olur ki, insan imanını necə artırsın? Necə etsin ki, imanı artsın? Çünki müminin həyatda ən böyük istəklərindən birisidir. Ona görə dinimiz bizlərə gözəl yollar göstərir. İlk öncə gözəl, xeyirli dostlar seçmək. Əgər istəyiriksə ki, imanımız artsın, imanımız çoxalsın, ona görə gözəl, xeyirli dostlarla oturmalıyıq. Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, El-mar'u ala dini halilihi. Kişi dostunun dini üzərindədir. Və sizdən biriniz baxsın ki, kiminlə dostluq edir. Çünki necə ki buyurur ki, Es-sahibu sahib. Yoldaş çəkir. Yəni o necədirsə bir gündən sonra, bir neçə vaxtdan sonra insan ondan təsirlənir. Və bilirik ki, Əhl-i Sünnə və Cəmaət əqidəsindən, etiqadındandır ki, Əl-İmanu yezid və yanqus. İman artır, azalır. Mu'təzilələrə, xavariclərə əks olaraq. Onlar buyururlar ki, iman hər zaman stabil qalır. Bir formada qalır. Ancaq Əhl-i Sünnənin etiqadındandır ki, iman azalır və çoxalır. Nə ilə azalır, möhtərəm qardaşlar? İbadətlərlə, itaətlərlə, xeyir əməllərlə artır. Və yanqusu bil məasi və günahlarla azalır. Nə qədər insan günah edərsə, o qədər də iman azalır. Və imanı artıran bir neçə əməlləri xatırlatmaq istəyirəm. Onların başında Quran-ı Kərim gəlir, möhtərəm qardaşlar. Quran-ı Kərimi oxumaq, onun mənasını oxumaq, tədəbbür etmək, düşünmək. Allah subhanahu wa ta'ala bizlərə Quran-ı Kərimdə buyurur ki, Kitabun ənzəlnəhu mübarakun liyyəddəbbaru əyətih. Biz mübarək kitab nazil etdik. Nə üçün? Rəbbimiz buyurur ki, liyyəddəbbaru əyətih. Onun ayətlərini dərk edəsiniz deyə, düşünəsiniz deyə. Ona görə Quran-ı Kərim başda gəlir ki, imanımızın artması üçün ən böyük əməldir, ən böyük amildir, səbəbdir. Sonra hatırladığımız kimi gözəl, salih dostlar və sonra daimi zikr etmək, Allah'ı yad etmək. Necə ki, Rəbbimiz buyurur ki, fəzkuruni əzkurkum. Məni xatırlayın, mən də sizi xatırlayın. Ona görə hər zaman insan zikr etdikcə iman artır. Qəlb rahatlaşır və Allah'a yaxınlaşır insan. Yaxşılığı əmr etmək, pislikdən çəkindirmək, gözəl şəkildə etməkdir. Bunlar hamısı imanın artmasına səbəb olan amillərdir. Ondan sonra imanın azalmasına aparan səbəblərdən insan çəkinməlidir. Çalışmalıdır ki, ibadətləri artırsın. İbadətlər azaldıqca iman da azalır. İstiğfar azaldıqca iman da azalır. Çünki insan günah etdikcə imanı azalır. Nə qədər günah edərsək, o qədər imanımız azalır. Və çalışmalı tövbə edək, istiğfar edək və pis insanlardan, pis məclislərdən, pis dostlardan çalışaq uzaq olaq ki, onların da bizə təsiri var. Necə ki, Allah Resulü sallallahu aleyhi ve sellem müminin misalını çəkir ki, yaxşı dostun misalını çəkir ki, onunla oturandan miski gələr, ən gözəl qoxu gələr. Ona görə çalışmalıyıq ki, xeyirli insanlarla oturaq və həmçinin dünyanın ləzzətləri insan hər zaman çəkir.
İnsan mömin çalışmalıdır ki, o şəhvəti arzulara yox deyə bilsin. Onlardan uzaqlaşdıqca, onlara meyil etmədikcə insanın imanı artır. İnsan nə qədər onlara meyil edərsə, o qədər də onun imanı azalır. Çünki nəfs hər zaman onu istəyir. Necə ki, Rəbbimiz Quran-ı Kərimdə buyurur ki, İnnən nəfsə ləəmmaratun bisu. Həqiqətən nəfs pis işləri təşviq edir insanı. Əmr edir insana pis işləri. Ona görə, mühtərəm qardaşlar, öz nəfsimə, sonra da sizlərə tövsiyə edirəm ki, bu xeyir əməlləri artıraq ki, imanımız hər zaman stabil qalsın, daimi imanımız artsın, daha doğrusu stabil qalmır, daimi hər zaman bir formada qalmır, artır, azalır. Sonunda da bir Allah Resulü sallallahu aleyhi və səlləmin sahabələrlə olan bir misalını çəkmək istəyirəm, hansı ki, çox əzəmətli bir misaldır. Sahabələr Allah Resulü sallallahu aleyhi və səlləmə deyərdilər ki, Allah Resulü, biz sənin yanında olanda bizim imanımız çox yüksək olur, artır imanımız və səndən ayrıldığımız zaman imanımız azalır. Hətta düşünürük ki, görən biz münafiqlərdənik mi? Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, bu halınız normaldır. Çünki insan, əgər mənim yanımda olduğunuz kimi hər yerdə olsanız, mələklər sizə əl verib görüşər. Yəni, o qədər sizin halınız yaxşı olar. Ona görə insan xeyir məclislərində imanı daha da artır. Şər məclislərində, pis yerlərdə, günahların içine düşəndə nə baş verir? İman zəifliyir. Allah subhanahu wa ta'ala hər birimizi eşli faydalanlarını etsin və ən əsası da ahireti unutmamalıyıq. İnsan ahireti unutduqca, ölümü unutduqca imanı azalır, qəflətə düşür. Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, "Əkthiru min zikri hadimul ləzzət." Bütün ləzzətləri parça-parça edən ölümü tez-tez xatırlayın. İnsan ölümü, ahireti, cənnəti, cəhənnəmi düşündükcə onun imanı artır və dünyaya olan, şəhvətləri olan meyli azalır. Allah hər birimizə xeyirli dostlar və xeyirli məclislər, faydalı elm nəsib etsin ki, imanımız hər zaman artsın və şərdən və pis insanlardan və imanımızı azaldan hər bir şeydən Rəbbim bizi qorusun. Allah hər birimizi sabit etsin doğru dinin üzərində. Sallallahu aleyhi ve sellem ala nebiyyina və habibina.